Azərbaycan ordusu Naxçıvan Muxtar Respublikasında da iri miqyaslı hərbi təlimlərə başlayır. Publika Az Nurçıxan Az Agentliyini istinadla xəbər verir ki, 2021-ci tədris ilinin döyüş hazırlığı planına uyğun olaraq mayın 17-sində Naxçıvan qarnizonunda müxtəlif qoşun növü birləşmə və hissələrinin cəlb edilməsi ilə komanda qərargah təlimi keçiriləcək. Mayın 20-sinə dək davam edəcək təlimdə praktik fəaliyyətlərə cəlb olunan birləşmə və hissələr təlim döyüş tapşırıqlarına uyğun təyinat rayonlarına çıxarılaraq məşq etdiriləcək. Hatırladaq ki, Azərbaycan ordusu bugündən etibarən 15 minlik canlı qüvvə və yüzlərlə döyüş texnikasının cəlb olunduğu iri miqyaslı təlimlərə başlayıb.